Salam, hər vaxtın xeyri olsun. Biz növbəti evimizin kombisini və radiatorları qoyduq kombimizdə. Gördüyünüz kimi Nobellodur. Wi-Fi ilə işləyən kombidir. Bunlar təzə gəlibdir. Qaz regulyatorudur və manometrdə görürsünüz. Bax, qaz necə oynayır. Manometr ona görə yaxşıdır ki, bax onu görürsən. Bax, görürsünüz, tək regulyator olanda onda bilmək olmur qazın oynamağı. Bax, görürsünüz, bax, görün qaz necə oynayır. Bax, ona bax, kranta açıqdır, bax. Gördüyünüz kimi, bax, kombimiz yığmışıq, kombi hazırda altı zadı. Yerləri başqa usta tərəfindən çəkilmişdi. Bax, görürsünüz, görün necə işləyiblər, bax. Buna bax, görün nə cür işləyiblər. Təzyiq də yerindədir, 2-dədir də azaldacaq. İndi isə biz kombimizi işə salaq. Garanti yazan özü gəlib yazacaqdır. Ev soyuqdur. Taxdıq və kombimizi belə kombimiz işə salırıq. Havalarına da bir dəfə baxacaq. Görürsünüz, bax, avtomatik özü havanı çıxardır. Görürsünüz, təzyiq də yerindədir. İndi hələ təzyiqə də düşdükcə əlavə eləyəcək. Murad, sən havalarına bir dənə bax. Kombi işə düşdü. Kombi işə düşdü, yandı. Xodunu artırıb azaldan budur. Gördüyünüz kimi. Bu da suyun dərəcəsidir. Keçsin. Görürsünüz, bu da suyundur, bax. Bizə 45 oldu, bəs edir. Bu da suyun dərəcəsi. Kombimiz işlək vəziyyətdədir. Bax, bunun ağzını bura kardon vurmaq lazımdır. Gün şüası platanı bu prosesoru xarab eləməsin. Günəş şüası bunu xarab edir. Filtrlər də yerindədir, krant da yerindədir. İşə salmışıq. Gördüyünüz kimi qazda bax, bu qaydada. İndi isə bax, bunu burada da görürsünüz, bax, stipola yer qoyublar, bərbad halda. Yəni bu ustaların əlindən biz hara çıxaq gedək bilmirik. Vallahi. Bax, burada da onu kimi. Bu dəqiqə çoxdur. TikTokda o qədər ustalar var ki, bar-bar bağırırlar. Bağ belə, bostan belə, heç nədən başları çıxmır. Görürsünüz qoşulmanı. Orada var, danışır bəziləri, ay belə, bunu belə qoşmaq. Bunu belə qoşulur ki, radiator 100% sinsin. Amma belə qoşulan 50% sinir. Bilmirsinizsə, gəlin arada bir örgədək boş vaxtlarımızda. Bax, görürsünüz, bax, budur. Bax, belə çəkilməlidir. Bax, yoxsa durub orada yalanla danışmayın. Belə elə. Bax, onda 100% sinir. Bax, krantları da çəkirəm. Baxın, açıq aydın, baxın. Bax, görürsünüz. İndi isə keçək o birisi yerə. Pis günə qoyublar, deyiləsə döyülür. Burada suşulkanın qoymuşuq, intihası bunun yerləri, belə deyək, çox əyri idi. Gördüyünüz kimi buna bax. Axırı rekorddan biraz, bundan biraz bu tərəfə, bundan biraz bu tərəfə qaçmışam ki, heç olmasa ölçüyə uyğun gəlsin. Başqa neyini? Suşulka sinir. Suşulka sinir. Bu kombi, Nobello kombisi çox gözəl kombidir. Çox belə. Hava çıxardan yerdən tökülür. Havasını çıxardır. Yox, bu suşulkalarda heç bir problem yoxdur. Bəyəklər suşulka alıb gətiriblər. İndi bilmirəm hardan alınıbdır. Özlərinə mən görsətdim, izah elədim. Əllə kraskalanmalı, amma halbuki bunlara orijinal adından veriblər. Söhbətə bax. 150 manata əldə kraskalanan suşulka. Mən də baxdım, dedim bu əldə kraskalanır. Qaytarıldı və biz o götürülən yerdən gətirdik bura neçə? 90 manata.
Qəşəngi də Zavodskoy kraskalı olan qara kraska. Bax o çəkdiyim həmən bax ondan idi. İndi onun vintelini də yenə çəkəcəm. Havalarını çıxardaq tam bunun. Hə, işləyir. Hə, sinir. Yaxşıdır. Bağla, indi o birisinə keç. O birisiləri çıxard, ona qədər şey olacaq. Hə. Gəlir, yenə var, hə. Burada da bir yerə qoyublar. Məcburən də 17 seksiya qoyası olduq. Bu pəncərənin altına yer qoymuyublar burada. Yoxsa mən onu 2 yerə ayıracaqdım. Hə, da bir yerdə qoyduqlarına görə daha 17 seksiya qoydum ki, daha heç olmasa. Düzdür, binanın özü də isti olan yerdə, amma yenə də ona baxmayaraq lazımdır. Aha, bax, görürsünüz, bax, belə olmalıdır, hər ikisi altdan. O ikisi oradan olsaydı, heç vaxt bu radiatorun hər yeri sinməyəcəkdi. Yəni, bu %100 belədir. Amma bu qaydada, bax, gördüyünüz kimi, hə, bax, belənçinin hər yer radiatorun ipsiz olacaq. Yoxsa qoşulma belə olanda istilik buradan gedir yuxarı ilə. Çəpdə qayıdıb gəlir. Çünki altında istilik deyilən şey olmur. Bunu kim deyir? Boş şeydir. Yalandan danışırlar. Çalışın, inanmayın. Yəni elə saxtakarlar var, yaxşılar da var, demirəm. Amma saxtakarlar lap çoxdur. Bu ev sahibləri də çalışsın, elə şeyə yol verməsinlər. Düzdür, ev sahiblərinin çoxu var ki, keyfiyyətə də üstünlük verən var, verməyən də var. Əsas deyir, mənə pul önəmlidir ki, pulun qiyməti aşağı olsun miqdarı. Aşağı olanda da, bax, işin aqibəti də, məsələn, bax, elə olur, pis günə qoyurlar. Ona görə də çalışaq ki, düzdür, işə də keyfiyyət vermək lazımdır, vallahi. İndi müştərilər var, deyir, hə, bu başqa məsələ. İşin keyfiyyətli olmağı həqiqət adama ləzzət edir. Görürsünüz, indi bu dəqiqə xodlamışıq, düzdür. Evimizdə 3 dənə radiatordur və istip oldu. Borumuz da görürsünüz, bax, Türk istehsalı, SPK. Bir dənə də bu otaqda, bax, görürsünüz, bax. Bunu belə eləməyin, belə deyək də, o TikTokda danışırlar, eləsinə baş qoşmağa dəyməz valla. Eləsinə baş qoşanda gedib söhbət başqa yerlərə çıxır. Ona görə də bax, eləsinə baş qoşmuram, qoy getsin, nə bilir onu eləsin. Onsuz onlar düzəldir, biz gedib təzdən pozuq düzəldirik, söhbət yox. Bax, görürsünüz, bax, alt üst qoşulubdur. İndi bunu ev sahibi dəli deyil ki, ya da ağlı getməyib ki, bunu təzdən çəkdirə bu tərəfə qoydura. Hazır dəyər yeri var da, nəyimə lazımdır. Qoy elənçənə də qalsın, işləsin. Düzdürmü? Ancaq deyir, yox, mən bunun hətta kitabında da belə var. Kitabında da var ki, bu radiator qoşulmağı hər ikisi altdan olan 100% sinir. Bu kitabda da var. Prosto onların anlayışı yoxdur. Yəqin şeyləmirlər də, bilmirlər. Hava çıxır. Hə. Qoy təzyiq vermək lazımdır. Qoy təzyiq verək. Bilirəm, o otaqdakı hələ onun havası var, sinməyib o. Ged ora, mən təzyiq vurum. Bundan zaldakı sinifdə, amma o birisilərdə hava var. Sinməyibdir. Çünki bilirsən niyə? Alt üst qoyurlar, ona görə də bu problem yaşanır. Hər ikisi altdan olanda problem olmur. Get tez o bir otağı çıxart. Təzyiqə, bax, təzyiqi bıraq. İstərsən o xəttini bir-bir də havasını çıxarda bilərsən, Murad. Gör nə gündə iş görüblər. Sən Allah, buna bax, gör. Buna bax, gör nə gündə. Hələ o qaykalardan bıraxırdı, kollektora bağlanan yerdən. Onları açdım, təzdən bağladım mən. Funladım, təzdən bağladım ki, yazıqdılar, baxma, neçə ildir. Deyir, biz güc bəla ilə deyir, pul düzəldib, kombi çəkdirdik. Ona görə də belə saxtakarlıq eləməyin. Belə pulu aparıb yedizdirə bilmərsiniz. Belə pulu, Allah, adamın burnundan gələr, belə şeyi yeməyin. Nə vaxtsa Allah vurub çıxardır. Belə şey eləməyin. Çünki cəmaət zülmlə, güc-bəla ilə qazanır pulu. Hasadlıqla qazanılmır. İşinizi görürsünüzsə təmiz görün.
Amma krantlar hər ikisi altdan qoşulma olanda birincidən belə yox, o tərəfdən havası rahat çıxır. Amma turba yuxarıdan girib aşağıdan gedəndə onda problem yaşanır hava çıxartmaqda. Hə, bunlar qəşəngdir. Bunlar od kimidir. Budur, zaldır, qəşəng istidir. Kombimizdə görürsünüz, bax Nobellodur. 26 kilovatlıqdır. Hə. Buradaydı. Çıxdı hava. Ha? Bir çıxartdın yoxsa? Bu qoşulma belə olduğuna görə alt üst havanı çıxardanda çətinlik verir. Krantlar amma birincidən çəkiləndə aşağıdan olanda ay sağ ol. Onda çıxartmaq asan da olur. Hə. Yox, bu boyda çəkiliş eləyib paylaşıram mən YouTube kanalında. Baxırlar onunla da yenə belə çəkirlər. Yenə də belə çəkirlər. Bu başa salmaq olmur. Deyirsən ki, biri var olmaya, biri də var ki, çəkiliş eləyib paylaşırıq ki. Hə, başı çıxmır çoxu. 2 gün əlinə instrument alır, 3 gün alır, deyir mən ustayam. Bağlayın. Ha? Bu bağlı. Yox, bu da açıqdır, o da açıqdır. O bağlıdır yoxsa? Yox, açdım indi, gözlə. İndi gəldi. Bax. İndi gəlir. Hələ bax indi gəlir. Bax krantdan od kimi. Bax bu padaçadır. Bax görsən. Hə, bu padaçadır. Padaçadan od kimi istilik gəldi bax. Gedim havasına baxım mən. Hə, hələ gəlir bax. Gedim. Budur bax, belə şeylər olur. Burada da var, al. Götür. Əski alın. Yox, onu su bağlayın. Hələ, hə. Təzyiqi bura. Bu kombilər maşallah olsun. Çox gözəl. Nobello kombiləri həqiqdə başqa şeydir. İşləməkdir. Hər bir cəhətdən, keyfiyyət baxımından. Evimiz Nizami metrosunun yanında, məscidin yanındadır. Bina evidir. Burada hamısına mən filtrini gördüyünüz kimi bax, pay qoyuram ki, bax burada sabahsı günü ventil xarab olanda dəyişmək olsun. Hər iki tərəfdən də pay qoyuram, bax görürsünüz. Hələ havası var, hələ tam çıxmayıbdır. Təmiz çıxardandan sonra rahat işləyəcəkdir. Stepolda istedi, onlar da istedi. Maşallah haqqıdır. Hə, sünəcəkdir, yox. Neçə qoydun ayağını? Xodunu, qoy görüm dərəcəni. Saniyə. Ultravertə qutarsın. Hə, bu onu göstərəcəm. Hə, 60'daydı. Yendirirəm. 50. 40'a qoy istəyirsən. Ha? 40'a qoy. Bir dənə qoy, yoxlayaq ondan sonra. Hə, 50'yə qoydum. Yoxlayaq ondan sonra. Yox, indi bunu Pəncərələr açıq. ən aşağı xoda qoyaq. Prosto havalarını çıxardaq, bir dənə yoxlayaq. Minimum kodu. Bax indi əlini üstünə vurursan, dayı, düzdürmü? Bax əlini burada, lap altına vur, bax bura. Bax bura vur altına, lap altına vur əlini. Lap altı. Görsən? Qoşulma budur, bax. Yandırır adam. Ay sağ ol. Qıbrıslılar bura yanır, buraya Hə, yanır. qoşulma budur. Düzgün qoşulma. Bunlara isti gəlir. Hə. Tam belə.
Və Əfsun. Hələlik bu qədər əzizləyicilər. İnşallah növbəti videolar olacaq. Abunə olmağı unutmayın. Sizlərlə abunə olmaq bizlər üçün çox önəmlidir. Sağ olun, hələlik bu qədər.